Bak bu vəziyyətdə yaşayan bir ailədir ana. Adamın həyat yoldaşı danışmır. Sağ ayağı, sağ qolu işləmir. Mən utanıram. Ve artık Əmək ve Əhali Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr Şöbəsi Müdürü Fazıl müəllimə, Fazıl müəllim bu adama da kömək edin, Fazıl müəllim bu adama da kömək edin deməkdən yorulmuşam. Bərdə sakini İsmailova Məhəbbət Dövlət Sosial Müdafiə Fondunun yerli nümayəndəliyindən narazıdır. Şikayətçinin sözlərinə görə ağır iflic keçirmiş həyat yoldaşına uzun müddətdir ki, təqaüd ala bilmir. Məhəbbət İsmailova qeyd edir ki, kömək üçün müraciət etdiyi dövlət qurumları müxtəlif bəhanələr gətirərək ona imtina verib. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən İsmailova Məhəbbət Cəbrayıl qızı Bərdə rayonu Qaracı kəndində yaşayıram. Nədir şikayətiniz ana? Yoldaşım biri 6 aydır paralişdi, üçüncə sağlıq, qol işləmir, qılçı işləmir, danışmır. Sol qolu, sağ qolu ilə qılçası işləmir. Hə, o işləmir. Bunun həkimlərin səyi nəticəsində birazcə elə bil ki, hasiyə ilə yeriyir. Aha. Çörəyi özüm gidizirəm, yeməyini özüm, paltarını özüm, heç nə geyə bilmir, ayağına bir corabı geyə bilmir. Qılça bu istiqamətdə, qol belə, danışıq nitqindən vurubdur, paralel, danışmır, aha, onu başa düşə bilmirəm. O qışqıra-qışqıra durur, mən onu başa düşə bilmirəm. Bir il, 6 aydır onun pensiyasına heç kim bir nəzarət eləmir. Sənədləri vurursunuz, imtina gəlir. Bəli, iki dəfə vurulubdur. Biri 2019-cu il, dekabrın 19-u vurulub, 25-i imtina gəlibdi. Ora Bakıya 2020-ci il, fevralın 3-ündə aparmışam əllik mərkəzinə. Mərkəzdə deyilibdi ki, bu xəstə sağalmayan xəstəlikdir. Bunu həkimlərə deyin ki, bunun sənədi vurulsun. Gəlmişəm, təzəndən martda gənə vurulubdu, heç bir xəbər gəlməyib. Mayın 5-i vurulub, heç bir xəbər gəlməyibdi. İyulun 22-si vurulub, avqustun 6-sı yenə imtina gəlib. Adam danışmır, sağ əyək və sağ qolu işləmir. Bəli. Və buna pensiyə vermirlər. İcazə varsa sənədləri sübut edə bilmədim. Buyurun. Yox, ola resiplərdir. Hə. Hə. Bakıdan gələn həkimdə yoxluyubdur. Sənətlərdə buradadır, hamısı. Vurulubdur, yenə imtina gəlibdir. İmtina kağızı da buradadır. Deyir ki, get təbib, deyir, sosial pensiyadan, Sahil Babayevdən icazə al. Mahirə cavab verdilər. Ki, Sahil Babayev icazə versə, biz sənə təyin. Hə, bunu təyin olunacaqdır. Bakıdan gələn həkimdə, rayon xəstəxanasının baş həkimi, nizami həkimi yanına getmişəm. Aha. O da Mahirə cavab verirdi. Deyir, ged ondan icazı. Hə, ged deyir, ondan icazı. Və siz demədiniz ki, pandemiyadır, o nazirdir, mən belə bax acından ölənim biriyəm. Bax, deyir, oralar da çək, bax, bu şəraitdə yaşayıram, bəs bu ağır xəstəm var, 130 manat aldığım deyir, 130 manat pensiya alırsam, ondan ərmə baxıram. 6 nəfərdə ərmə. Bax, mən bu çək, bunlar da çək. Ama dur, yəni bir, dur, yəni bax, bu vəziyyətdə yaşayan bir ailədir ana. Adamın həyat yoldaşı danışmır, sağ ayağı, sağ qolu işləmir. Mən utanıram, ve artık Əmək ve Əhali Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr Şöbəsi Müdürü Fazıl müəllimə, Fazıl müəllim bu adama da kömək edin, Fazıl müəllim bu adama da kömək edin deməkdən yorulmuşam. Adamın real vəziyyəti. Görün, birdən deyirlər ki, nazirlik deyir ki, 5000 adamın 50-ni ləğv elədik. 5000 adamın və yaxud 50 olmasının qarşısını aldı. Qardaş, belələrin məhv edirsiniz, deyirsiniz. Deyirsən, əhtər, buyurun. Gəl, gəl, bunların evinə çəkini çəksən. Bu vəziyyətdə yaşayan, bax, çək. Deyirsən, əhtər, da burada vəziyyət. Gəl, anam, gəl, bir yana zəhmət olmasa. Bax, bu şəraitdə yaşayır. 21-ci əsrdə insan bu vəziyyətdə, bu durumda yaşayır. Bunu deyir, mətbəxini çək. Görün, belə bir vəziyyətdə yaşayır. Adam nə istəyir bizdən? Pul istəmir, çörək alın istəmir. Biz başqa bir şey verir. Demir ki, adam deyir, mən pensiyamı düzəldir. Xəyəm mənim, bir ilki onun maliyyətini elətdirə bilmirəm. Mən açıqıba vicdan haqqı.
Bir il altı ayda ben onun malcasını elətdirə bilmirəm. Gücüm çatmır. Mən onun yeməyinə ki, biraz vitaminini yemək için həkim deyir ki, ölənə kimi yaşasın. Biraz qüvvətli yemək verin ki, ümumiyyəti zəifləməsin. Bu pandemiya dövründə mən onu nə zulümdən saxlamışam. Bu əllərimi zəhmətiylə. Altı nəfər mənim himayəmdədir. Fəhli işləyir uşağım, iki uşağım. Ona heç çatmır. Mən özüm onu zulümdən saxlayıram. Və belə, mən heç inanmıram ki, bu yuxarıdakilər buna belə göz yumar. Elə yuxarıdaşlar imtina verir də anam. Yuxarıdaşlar gözlərə deyəndə ki, yuxarıdaşlar elir də. İctimaiyyətə şərh olunsun ki, belə bir xəstənin yox, köməyə ehtiyacı var. Və bunu belə olmasa, mən onun nəyinə şey istəyərdim, nəyə belə çəkiliş istəyirdim, istəməzdim. Özünü dolandırırdı da, bu vəziyyətdə xəstə. Bax, o eləcə qalıb orada. Nə danışmır, nə baş... Başa sala bilmirəm, qışqıra-qışqıra durur, mən başa düşə bilmirəm onu. İndicə nə tərini yer bilənmişdirsə, burada özünü döyürdü. Aydın. Bir adam ki, üzül istirə. Və bir daha da buradan cənab prezidentimizə, Mehriban xanıma, Sahil Babayevə, cənab nazir Sahil Babayevə müraciət edə həyat yoldaşlığının pensiya alması ilə bağlı. Yoldaş Sahil Babayev. Birinci, yox, bir də prezidentimizin, bizim böyüyümüz, rəhbərimizsiniz. Mən sizdən xahiş edirəm ki, mənim yoldaşımın pensiya işi ilə maraqlanıb onun haqqında tədbir görəsiniz. Mehriban xanıma yenə də sizdən xahiş edirəm bir ana kimi, bir nənə kimi. Sizdən xahiş edirəm mənim yoldaşımın pensiya işi ilə əlaqədar köməklik edəsiniz. Hörmətli Sahil Babayev. Sizdən artıq dərəcə xahiş edirəm, bu günahların hamısı sizin üstünüzə yıxılır ki, mənə təklif edirlər ki, get Sahil Babayevdən icazə al onun pensiyası haqqında. Onun pensiyası haqqında mənə köməkliyə edəsiniz. Artıq dərəcə sizdən xahiş edirəm.